Binalarda yanğınlar niyə çoxalıb? Ümumiyyətlə, yanğın təhlükəsizliyi məsələsi diqqətə alınırmı? Bu qədər binalar tikilir, günü-gündən ucaldılır o göydələnlər, o qədər insanlar yaşayır içərisində. Yanğın da elə bir şeydir ki, nə qədər olmaz, etməriyik, baş verməz desək də... Bir də görürsən olur. Bir də görürsən olur. Təhlükəsizlik tədbirləri məsələsi. Bəli. Yeni binalarda daha çox bu cür problemlər olur. Bir də vaxtı keçmiş, istismar müddətini bitirmiş binalarda bənzər hadisələr olur. Ümumiyyətlə, yanğın baş verməsi bir ayrı problemdir. Baş verəndən sonra onun söndürülməsi ayrı bir problemdir. Mütəxəssislərin fikrini almışıq. İzləyək, sonra müzakirə edək. Son vaxtlar yanğınlar əsasən yeni inşa edilmiş binalarda qeyd alınır. Araşdırmalar göstərir ki, yeni yaşayış binalarında yanğınlar daha çox elektrik xətlərindəki qısa qapanmalara görə baş verir. Yeni tikili binalarda bina vətəndaşları təhvil verilən zaman vətəndaşlar mənzilləri təmir edirlər, binalara qaz daha gec illərdə verilir. Bu səbəbdən məcburən həmin binada yaşayan sakinlər bütün istilik, soyutma və bütün xətləri elektrik naqillərinə qoşulurlar və bu səbəbdən elektrik naqilləri qısa bir zaman ərzində öz istismar müddətini bitirir və qısa qapanma səbəbindən yanğınlar baş verir. Elektrik qabadanlıqlarının istifadəsi zamanı, sobaların istismarı zamanı, eləcə də həyat yanı sahələrdə bəzən görürsünüz ki, avtomobillərin düzgün parklanmaması, baş vermiş yanğınlara çevik müdaxilənin qarşısının alınmasına təsir göstərir bu məsələlər. Vətəndaşlarımız tərəfindən bu tip yanğın təhlükəsizlik qaydalarına riayət edilməməsi yanğın hadisələrinin baş verməsinə səbəb olur. Bakıda istismar müddəti bitmiş yaşayış binalarında da yanğın olma ehtimalı çoxdur. Belə binaların isə sayı az deyil. O binaları daxilindən kesən bütün elektrik və qaz xətləri belə artıq istismar müddətini uzun müddət əvvəllərdən bitirmişdir və bu cür hadisələr yaxın gələcəkdə hətta həmin köhnə tikili binalarda da baş verə bilər. Məlumata görə respublika ərazisində baş verən yanğınların təxminən 70%-i yaşayış sahələrinin payına düşür. 2022-ci ilin ötən dövrü ilə 2021-ci ilin eyni dövründə yaşayış sektorunda baş vermiş yanğınlarda sayının azalması müşahidə olunmuşdur. 2022-ci ildə baş vermiş yanğınların sayı 2021-ci ilin eyni dövrü ilə müqayisədə 7 faiz azalmışdır. Cari ilin ötən dövründə 153 çox mənzilli yaşayış binalarında yanğın faktı qeydə alınmışdır. Çox mərtəbəli binaların əksəriyyətində ehtiyat yanğın çıxışları yoxdur. Bəzi binalarda yanğın söndürən balonları olsa da, həmin qurğu işlək vəziyyətdə deyil. Ekspertlərin fikrincə, binaya bütün kommunikasiya xətlərinin quraşdırılması başa çatana qədər məskunlaşma aparılması da düzgün deyil. Vətəndaşlara mənzillər təhvil verilərkən və yaxud həmin binanın inzibatçıları tərəfindən mənzillərin bütün kommunikasiya xətləri yoxlanılmalı. Əgər standartlara uyğundursa, daha sonra vətəndaşlara həmin mənzillər təhvil verilməlidir. Mənzillər hər biri sığortalanarsa, təbii ki, dəymiş zərər sığorta şirkətləri tərəfindən qarşılanır və bu cür məsələlər məhkəmələrə qədər gedib çıxa bilməz. Qeyd edək ki, yanğınlarla əlaqədar məsələlər qanunvericiliklə tənzimlənir. İnzibati Xətalar Məcəlləsinin 518.1-ci yanğın təhlükəsizliyi qaydalarının pozulması və ya yerinə yetirilməməsi maddəsi ilə məsuliyyət nəzərdə tutulub. Ətraf mühitə, dövlətin əmlak maraqlarına birbaşa təsir göstərdiyi hallarda isə həmin sahələrin və obyektlərin fəaliyyətinin məhdudlaşdırılması ilə bağlı bəzən müvafiq qərarlar qəbul olunur. Fiziki şəxslər 20 manatdan 30 manata qədər zərmələnə bilərlər, vəzifəli şəxslər 100 manatdan 150 manata qədər zərmələnə bilərlər, hüquqi şəxslər isə 350 manatdan 500 manata qədər onları zərmə gözləyir. Mənzillərimizi tərk edərkən qaz cihazlarını söndürmək, elektrik cihazlarını şəbəkədən ayırmaq lazımdır. Yanğın təhlükəsi zamanı isə mənzil daxili elektrik cərəyanını ümumi elektrik şəbəkəsindən ayırmalı, şəhər daxili eləcə də mobil telefonlarla 101 və ya 112 nömrəli telefonlara zəng etməliyik. Yanğın zamanı vətəndaşlara qapı və pəncərələri açıq saxlamamaq tövsiyə olunur.